necə? Allahın səni görməsi, Allahın müraqabəsini, buna müraqabə deyirik. Yəni Allah səni görür, harada olsa o. Onu unutmamaq lazımdır. Allah'tan hayal etmeliyim ki, Allah beni görür. Ben tek olsam da, insanlardan xali olsam da, ama alemden Rabbim Allah'tan xali değilim. Mənə harada olursa olun, qaranlıqda, zülmətdə olsa belə məni görəcək. Bu insana köməkdir, asilikdən qaçmam ki, mələklərdən hayal etmək. Çünkü əməllərimizi mələklər yazıraq. Onlara sənə əməlvi yazır, onlardan utanmaq, hayal etmək. Bu insanı günahlardan qaçmağa səbəbdir, kömək edir. Həmçə bilmək lazım ki, xəlifətdə olan günahlar əməlləri puç edir. Əməlləri puç edir. Hə, bunu biləndə insan qorxur biraz fikir ki, xəlifətdə olsam da günah eləməyim. Hə, xəlifətdə edilən günahlar çox təhlükəlidir, əməlləri puç edir qardaş. Kafir olmursan, amma əməllər puç olur. Çünki hədisdə gəlir bu. Mənim ki gözüm istəmir. Burada sual verir ki... Qardaş sual verir ki, xəlvətdə olan günahlardan necə qurtulmaq olar? İnsan var xəlvətdə çəkiləndə, deyir, heç kim məni görmür də. Yarhamukallah, günahı eləyir. Deyir, onsa görən yoxdur, kimdən utanacaq, kimdən həyə eləyəcək. Deyir ki, bu təhlükəlidir. Çünki xəlvətdə olan günahlar əməlləri puç eləyir. Çünki hədisdə gəlib. Silir də hamısı. Bəli, puç eləyir. Yox olur əməllər, batil olur. Çünki hədisdə gəlir Allah Rəsulü deyir ki, bir insanlar olacaq ki, qiyamət günü dağlar boyda sahablarla gəldi, lakin Allah da o sahablara sovrulmuş toz dənəciklərinə çevirəcək. Sahabi deyir ki, Allah razı olsun, yəni bunlar kimlərdir? Deyir, biz onlardan olmayaq. Deyir, onlar da sizin rənginizdə, sizin cildinizdə olan bir kəslər, yəni müsəlmanlardandır. Söhbət kafirdən gedmir. Lakin deyir, onlar deyir, xəlvətə çəkildiyi zaman Allahın haramlarını aşırlar. Xəlvətdə deyir, kim görmür? Elə ki, kimdir mənə görən? Günah eləyir. Deyir, bu əməllər, budur, günahlar əməlləri puç edir. Ondan da qurtulmanın yollarından biri odur ki, insan həmişə istəyəsin ki, Allah məni görür. Harada olursa olum. Allah məndən qafil deyil. İnsanlardan xali olsam da, görsənməsəm də Allah ki, məni görür. Allahdan hara qaça bilərsən? Heç hara. Qara zülmət qaranlıq olsa da, qara zülmət gecədə olsan da belə, qaranlıq otaqda olsan da belə Allah Taala səni görəcək. Və əməllərindən Allah Taala qafil deyil. Həmçinin mələklərin yanında olmağı hiss eləməyin bu sənin günahlardan qaçma səbəbidir. Çünki əməllər, bu günahları kim yazır? Mələklər yazır, düzdürmü? Bu əməlləri kim yazır? Mələklər yazır. Mələklərdə həyat etmək lazım. Bax, səni görür, əməlləri yazır sənin sağında, solunda. Əməlləri yazan mələklər var. Onlardan həyat edərək insan günahdan çəkinir. Həmçinin bizi qoruyan mələklər var. Allah Taala müəyyən mələklərə müəyyən vəzifələr verir. O mələk də sənin yanında səni qoruyur, deyək ki, Allahın izni ilə. Onlardan həya edərək insan günahlardan qaça bilər. Hamısı səbəblərdir. Ən başlısı odur ki, bil ki, Allah daha səni hər yerdə görür, harada olsan. Harada olsan Allah səni görəcək. Allahdan qaçış yoxdur, qaça bilməsən, gizlənə bilməsən.